Sən rəngi solmayan, ətri getməyən, gülü saralmayan çəmənsən vətən. Füzuli sevdiyi, Sabir sevdiyi, vurğun vəsf etdiyi vətənsən vətən. Vətən sevgisi ən uca hisslərdən biridir. Bu sevgi nə sərhəd tanıyır, nə zaman, nə məkan. Hər birimiz vətənimizi özünə xas şəkildə sevir. Bu sevgini fərqli yollarla ifadə edirik. Kimi əməli ilə, kimi sözü ilə, kimi zəhməti ilə, kimi də dua və arzuları ilə vətəninə xidmət etməyə çalışır. Amma bu sevginin elə bir zirvəsi var ki, ona yalnız seçilmişlər yüksələ bilir. O zirvədə vətən uğrunda canını fəda etməyi belə tərəddüdsüz qəbul edən igidlər dayanır. Onlar öz həyatlarını, arzularını, sevdiklərini, ata və analarını, övladlarını və bütün dünyayı bir tərəziyə, vətən torpağını isə digər tərəziyə qoyur və tərəddüd etmədən vətəni seçirlər. Bugün Vətən müharibəsinin şanlı tarixini öz qanı ilə yazan qəhrəmanlardan biri də Vətən müharibəsi qəhrəmanı şəhid Mehrab Niftəliyevdir. O vətən sevgisini sadəcə sözdə deyil, ən ali zirvədə canı ilə sübut edən igidlərdəndir. Belə qəhrəmanlar haqqında saatlarla danışmaq, göstərdikləri şücaəti günlərlə, aylarla danışıb dastana çevirmək olar. Mehrab Niftəliyevin vətən qarşısında göstərdiyi xidmətlər Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin müvafiq sərəncamları ilə də yüksək qiymətləndirilmiş. Ona Vətən müharibəsi qəhrəmanı adı və Cəbrayılın azad olunmasına görə, Füzulinin azad olunmasına görə, Şuşanın azad olunmasına görə vətən uğrunda medalları ilə təltif olunmuşdur. Bu ali mükafatlar Mehrab Niftəliyevin qəhrəmanlıq yolu, Azərbaycan gəncliyi üçün əsl vətənpərvərlik məktəbidir. Çünki o, Zöhrab müəllim kimi mərd və cəsur atadan, Xalidə xanım kimi dəyərli anadan dərs alıb. Qəhrəmanlıq məktəbi yalnız döyüş meydanlarında yaranmır. Onu yaşadan, qoruyan və gələcək nəsillərə çatdıran söz adamları da vardır. Sevindirici haldır ki, vətən sevgisini qələminin mürəkkəbinə çevirən, şəhidlərin və qəhrəmanların ömür yolunu sözlə əbədiləşdirən ziyalılarımız sırasında publisistik yaradıcılığı ilə tanınan Nəhayət Şirinova da yer alır. Bugün işığına toplaşdığımız qəhrəmanlıq və vətənpərvərlik ruhunu özündə yaşadan Mehrab dastanı əsərinin müəllifi Nəhayət Məhəmməd qızı Şirinova 6 yanvar 1981-ci ildə Quba rayonunun Tülər kəndində ziyalı ailəsində dünyaya göz açmışdır. Uşaqlıq illərindən elmə, kitaba və sözə bağlı böyüyən Nəhayət Şirinova sonralar bu sevgini həyat amalına çevirmiş, cəmiyyətin maariflənməsi və milli mənəvi dəyərlərin təbliği istiqamətində yorulmadan fəaliyyət göstərmişdir. Fəal ictimaiyyətçi, ziyalı və qələm sahibi kimi tanınan Nəhayət Şirinova hazırda Azərbaycan Dövlət Pedaqoji Universitetinin Quba filialında Heydər Əliyev adına lektoriyanın müdiri vəzifəsində çalışır. Onun pedaqoji fəaliyyəti isə Quba rayonunun Girəzi və Yelfi kəndlərindən başlamışdır. Nəhayət Şirinova Azərbaycan Jurnalistlər Birliyinin üzvüdür. Borçalı nəşriyyatının redaksiya heyətinin üzvü, Quba rayonunda fəaliyyət göstərən Gülüstan və Ay İşığı, Xaçmaz rayonunda fəaliyyət göstərən Ulduzlar ədəbi məclislərinin ən fəal üzvlərindəndir. 150-yə yaxın psixoloji konferans və seminarların diplom və sertifikatları ilə təltif olunmuşdur. 8 elmi, 100-ə yaxın publisistik məqalənin müəllifidir. Azərbaycan Dövlət Pedaqoji Universitetinin Quba filialında da Profesor Yusif Aliyev tərəfindən dəfələrlə fəxri fərmana layiq görülmüşdür. Bir çox elmi və publisistik məqalə və yazıların müəllifi olan Nəhayət Məhəmməd qızı Şirinova həm də poeziya vurğunudur. Gözün aydın Xarı Bülbül adlı şeirlər kitabı işıq üzü görmüşdür. Bundan əlavə şeirləri müxtəlif antologiyalarda, ədəbi məcmuələrdə, dərgilərdə dərc olunub. Ailəlidir, 3 övladı, 5 nəvəsi vardır. Nəhayət xanımın yaradıcılığının əsas qayəsini vətən sevgisi, milli mənəvi dəyərlərə bağlılıq və insanlıq duyğuları təşkil edir. Onun ata və anasına, ailəsinə, doğma yurda olan məhəbbəti yazılarında da aydın hiss olunur. Bugün Mehrab Niftəliyev kimi qəhrəmanların ömür yolunu kitablaşdıran, onların adını yaşadan qələm sahiblərinə böyük ehtiyac vardır. Çünki qəhrəmanlar vətəni qanları ilə qoruyurlar. Yazıçılar və publisistlər isə həmin qəhrəmanlığı sözün qüdrəti ilə əbədiləşdirirlər. Nəhayət Şirinova, qələminiz daim vətən sevgisi ilə yazsın, sözünüz hər zaman işığa çevrilsin, yolunuz açıq, yaradıcılıq uğurlarınız bol olsun.